Yani hemofiliya nedir? Hemofiliya X kromosomu ile ilişikli irsi hastalıktır. Yani X kromosomu ile alakadar olduğuna göre ana hattı ile kişi evlatlarına, kişi cinsinden olan evlatlara ötürülür ve onlar xəstə doğulurlar. Ancaq qız övladları bu xəstəliyin daşıyıcısı hesab olunurlar. X xromosomuna görə. Bəli, X xromosomu ilə əlaqədar olaraq. Buna baxmayaraq, dünya praktikasında 60-a qədər hemofiliyalı qadın xəstə aşkar olunmuşdur ki, burada hər iki X xromosomu əgər mutasiya uğramış genlərə malikdirsə, təbii ki, orada xəstə qadın doğulma ehtimalı da var. Yəni, dünya praktikasında bu görünmüşdür.